Gətirirsən, ayağını qoyursan, bax, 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 bura, düz bunun üzərinə. Stolda oturub ayağı da qoya bilərsən üstünə, ayaq üstə də dura bilərsən. Eyni zamanda bax, bu çıxıntının da üzərində otura bilərsən. Ürəyin istəyən nahiyəyə qan dövranı fəaliyyətini gücləndirmək üçündür bu aparat. Aparat şəkər, təzyiq, qan damar problemləri, qan damar tıxanıqlığını daha çox aradan qaldırır. Eyni zamanda hərəkətsizlikdən, uzun müddət hərəkətsiz həyat fəaliyyəti yaşayan insanlara bax bu aparat çox gözəl təsir göstərir. Üzərində 15 dəqiqə dayanmaq 5 kilometr qaçışa bərabər bir effekt verir. Üzərində gördüyünüz bu nöqtələr isə elə belə nöqtələr deyil. Bunlar akupunktur nöqtələr sayılır ki, birbaşa bununla orqanlara gedən siqnalı bərpa eləyir. Bax bu nöqtələr. Aparatı ayağınızın üzərinə qoyursunuz, gün ərzində istifadə edirsiniz. Çox effektiv nəticəni də cəmi elə ilk istifadəndə də alırsınız.